Ya Allah, hörmətli izləyicilər, sizləri bu günləri də belə bir kürsülü, gözəl, kvadrat olaraq da geniş 4 otaqlı evdən tanış etməyə gəlmişəm. Ünvanımız günü-gündən inkişaf eləyən Məhəmmədli qəsəbəsidir. Belə deyək, Məhəmmədlidəyik. 2 sot yarım torpaq sahəsində 4 otaq, bir mətbəx, koridor, hamam ayaqyoldan ibarət olan bir ev. Təbii ki, sənədi də kupçadır, torpağın da, evin də kupçası var. İpotekaya yararlı bir evdir. Qiyməti qeyd etmək istəyirəm. Kimin büdcəsinə uyğundursa, videomu izləsinlər. İnşallah Allah Taala hər kəsin dayağı olsun. Hər kəsə gözəl bir ev qismət olsun Allahın izni ilə. Qiymət neçəyə çıxsa satışa yaxşıdır. Qiymət olaraq 87 min manatdan. Allahın köməkliyi ilə satışa çıxıb gördüyünüz bu səliqəli 4 otaqlı ev. Koridor sistemindən daxil oluruq. Burada sağ, solda belə bir geniş səliqəli qonaq otağı mövcuddur. Bu bir yataq otağıdır. Bu gördüyünüz evin ikinci bir yataq otağıdır. Burada da evin üçüncü bir yataq otağı. Hamam, ayaq yolu, aksesuarlarını taxmaq qalıb. Evdə təmizlik işi gedir hal-hazırda. Dostlar, mətbəxti göstərə bilmirəm. Mətbəxtin qapısı bağlıdır deyə mətbəxti göstərə bilmirəm. Mətbəxti də genişdir. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddi olanlar mənimlə əlaqə saxlasınlar. Hər büdcəyə uyğun satışda evlərimiz var. Videonu izlədiyiniz üçün təşəkkür edirəm.